Tibbi sınaqlar nəticəsində yeni preparatlar yaradılıb. Yeni preparat Paxlovid koronaviruslu şəxslərdə xəstəxanaya yerləşdirilmə və ölüm risklərini 89% azaldır. Prezidentə köməkçisindən Ermənistana sülh çağırışı. Təəssüf ki, ATƏT-in Minsk qrupu tərəfindən göstərilən səylərə baxmayaraq heç bir nəticə gəlinmədi. Azərbaycan apardığı uğurlu əməliyyat nəticəsində Ermənistanı sülhə məcbur etdi və torpaqlarını azad etdi. Dağlıq Qarabağ münaqişəsinə son qoyuldu.